Damla Neşriyatı, 4. Sinif Məntiq, Beyin Gimnastikası kitabı, səhifə 98, sual 3. Bu sualımızda bizə cədvəl təqdim olunmuşdur. Görürük ki, cədvəlin hər bir xanasında müvafiq ədədlər göstərilmişdir. Yalnız bir xanada ədədlər deyil, müvafiq figurlar verilmişdir. Bizdən bu figurların yerində yazılası ədədin tapılması tələb olunur. Daha sonra digər tərəfdə vurma əməli verilmişdir. Vurma əməlində məhz cədvəldəki figurlar təsvir olunmuşdur və onların nəticəsinin tapılması bizdən tələb olunur. Yəni biz burada nəticəni tapmalıyıq. Cədvəlimizə nəzər salaq. Cədvəlimizin birinci xanasında 7 ədədi verilib, onun aşağısında 33 ədədi verilib. Cədvəlimizə bu istiqamətdə, yəni Şaquli istiqamətdə, yuxarıdan aşağıya doğru nəzər salırıq. Əgər birinci və ikinci xanadakı ədədləri vuruqlar, üçüncü xanadakı ədədi isə hasil hesab etsək, 33 vur 7 əməlini hesablayarıq. 7 vur 3, 21, 1 yazırıq 2 yadda, 7 vur 3, 21, 2 yadda, 23. Gördüyümüz kimi hasilimizi əldə etdik. Eyni qayda ilə 3-cü sütunumuzdakı ədədi yoxlayaq, daha sonra 2-ci sütunumuzdakı figurları tapaq. 4 və 25 ədədləri vuruqlarımızdır. 25 vur 4 bərabərdir. 4 vur 5, 20, 0 yazırıq 2 yadda. 4 vur 2, 8, 2 yadda 10. Burada da bərabərliyimiz doğru oldu. Və nəhayət, 2-ci sütundakı xanalara nəzər salırıq, figurların yerində yazılası ədədləri tapırıq. Vuruqlarımız 41 və 6 ədədləridir. Vuruqların yerini dəyişdikdə hasil dəyişməz prinsipi ilə hərəkət edərək 1-ci vuruqumuz 41, 2-ci vuruqumuz isə 6 oldu. 6 vur 1, 6. 6 vur 4, 24. Yəni bizim hasilimiz 246 ədədə oldu. Biz figurların yerinə yazılası ədədləri müəyyən etdik. Daha sonra digər tərəfdə vurma əməlimizdə üç bucaq və kvadrat, vur, dairə əməli verilmişdir. Üç bucağın yerində 2, kvadratın yerində 6 durur. Dairənin yerində isə 4 ədədidir. Qeyd edirik, 26 vur 4 bərabərdir. 4 vur 6, 24. 4 yazırıq 2 yadda. 4 vur 2, 8. 2 yadda 10. 104. Sual bərabərdir. 104-ə. Doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.